bilirsən də, mən darxan adamam. Bilirsən də, çox içirəm gecələr. Bir də hava tutuldu mu, zülümdür. Sonra hamı yaddan çıxır, yada düşür bir nəfər. Allah haqqı dərxıram, qurban olum, qayıt gəl. Biraz saat əqrəbləri, biraz gecə vicdan səs. Qıvrılıram, sıxılıram. Ürəyim zəksəkədə, niyə belə daş ürəksən? Niyə belə amansız? Qayıtsaydın sabaha can sevişərdik bəlkə də. İndi elə tənhayam ki, indi elə təkəm ki, biri çağırsa adımı diksinərəm səsindən. Lənət olsun bu gecəyə. Mən elə sərxoşam ki, gəlsən bir də viski al gəl. Belə lap yekəsindən. Allah haqqı darxıram. Qurban olam. Qayıt gəl. Gecə hələ yarı deyil. Sigaretim qutarıb, kimə deyim sigaret ver. Bilirəm ki, gələcəksən sigareti unutma, bircə qutu bəs eləyər. Təki çıxım sabaha, sabah özüm dalaram. Vicdan haqqı pulum var. Allah haqqı darxıram. Thank you.